İcra başçıları üçün artıq qara kabusa çevrilən Maliyyə Nazirliyi xofu davam etməkdədir. Qeyd edək ki, 2 gün əvvəl Azərbaycan Maliyyə Nazirliyinin Dövlət Maliyyə Nəzarəti Xidməti Biləsuvar və Ağcabədi rayon icra hakimiyyətlərində Biləsuvar şəhər ərazi nümayəndəliyi və Biləsuvar şəhər kommunal müəssisələr kombinatında əsassız ödəmələr aşkar etdiyi məlum olmuşdu. Bu arada Diyazda daxil olan informasiyalardan belə aydın olur ki, Biləsuvar və Ağcabədi ilə yanaşı Ağsun icra başçısı üçün də arzu olunmaz dönəmə start verilib. Bu barədə məlumat verən mənbə iddia edir ki, bu ilin may ayında Ağsu hökmranlığını qeyd etməyə hazırlaşan Rövşan Bağırov bu rayonda özünə əməlli başlı xanlıq qurub. İddialı mənbə qeyd edir ki, Rövşan Bağırov da Ağsunun Vasif Talıbov Naxçıvanı idarə etdiyi kimi idarə edir. Diqqət yetirin, ondan şikayət filan da yoxdur. Hamısı yerindəcə boğulur. Adam özünə rayonda balaca xanlıq da qurub. Amma buna rəğmən bütün balaca padişahların sonunun çatdığını deyən mənbə Ağsuda da Maliyyə Nazirliyi tərəfindən təftişin həyata keçirildiyini iddia edib. Bu yoxlamalar nəticə verəcək. Hər halda Ağsullar ümid edir deyə məlumatda qeyd olunur. Əlavə məlumatımız olacaq, bizi izləməyə davam edir. İddia olunanlarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.